Və sizlərin alqışları ilə biz 3-cü görüşü iştirakçılarına ringə dəvət edirik. Davam edirik. Elə isə qarşılayın 73 kiloqramda İstanbul Bosphorus'un boksçusu Erol Ozkal. Baku Faiz komandasının boksçusu 73 kilogramda Heybulla Mursalov. Heybulla Mursalov. Ring hakimini sizlere təqdim edirəm. Referi Mikola Karakulov, Ukrayna. Sizlərin alqışı. Baku Faiz 2-0 hesabıyla irəlidədir və 3-cü görüş 73 kiloqram çəki dərəcəsində olacaq. Biz ilk raundu elan edirik. Alışlarınız gəlsin, İstanbul Bosphorus və Baku Faiz. Hər iki komandanı dəstəkləyirik. Təbii ki, ümdə olan arzumuz isə istəyiriz, dəstəyimiz Baku Faiz komandasının növbəti uğuru və qələbəsidir. İçinci görüşdə Heybulla Mursalov, Erol Ozkala qarşı çıxış edir. Və biz ilk raundu başlaya bilərik. Beyləcək.
your hands up. Good luck. Seconds out, round number two, ikinci round.
Look. Seconds out. Round number three. We should you off. Thank you.
Second song, round number four. Dördüncü round. Siz onu daha güçlü ve gür alkışlarla alkışlayacaksınız. Yeşillikle Heybulla! Gür alkışlarla!